Bugün Azərbaycanda bilik günüdür. Təhsil naziri Ceyhun Bayramov 2019-2020-ci tədris ilində bilik gününün qeyd olunması və ilk dərs günləri haqqında imzaladığı əmr əsasən Azərbaycanın bütün ümum təhsil məktəblərində bugün bilik günü təntənəli şəkildə qeyd edilib. Əlamətdar gün münasibəti ilə ölkənin hər yerində olduğu kimi Sumqayıt şəhərində yerləşən orta məktəblərdə də birincilər üçün ilk səs çalınıb. Məktəblərdə təşkil olunan tədbirlərdə şagirdlər bir-birindən maraqlı çıxışlar və rəqslər ediblər. İlk dərs günü məktəb həyatına hələ alışmayan, onun mahiyyətinə dərk etməyən birincilərə fərqli hisslər yaşadıb. Mən məktəbə gedirəm, təptəzə dostlarım var. Çantamda dəftər, kitab, ürəyimdə arzular var. Anam məni çağırsa, mən ona can deyərəm. Ana vətənimsə Azərbaycan deyərəm. Ey biliksən, mənim sən yurdum müvaməsiyəm, sən anam doğma vətənim. Hayran mükəncənə Azərbaycan, Azərbaycan. Bilik günündən çox sevinənlər, heyecanlı olanlar ilk dəfə məktəb həyatına qədəm qoyan, birinci sinifə gedən balacalar və onların valideynləridir. Belə ki, birincilər qədər onların valideynləri və müəllimləri də ilk dərs gününün heyecanını yaşayırdılar. Bugün Respublikamızda bilik günü qeyd olunur. Mən ilk dəfə məktəbə qədəm qoyan birincilərimizi ürəkdən təbrik edir, onlara can sağlığı, zehin açıqlığı arzu edirəm. Ümidvaram ki, bu ilki 11-lərimiz həmişə olduğu kimi məktəbimizin adını uca tutacaq, yüksək ballarla ali məktəblərə qəbul olacaqdır. Uğurlara imza atacaqlar. Çox gözəl hisslərdir. Mən bütün Azərbaycan xanımlarına, atalara, babalara, nənələrə hamıya arzu edirəm bu gözəl hissləri yaşasın. Bütün Azərbaycan xalqının balalarını, hamısını təbrik edirəm səmimi ürəkdən, hamıya uğurlar, o gün olsun, çox gözəl nailiyyətlərə nail olsunlar. Mən çox həyəcan keçirdirəm bu günləri, mən bu gözəl balalarla tanış oldum ilk gündən. Görürəm, hamısının sifətinə baxıram ki, çox belə əla uşaqlardır. Çalışacağım ki, əsasən bu uşaqların gələcəyi parlaq olsun, bu uşaqların üzərində çalışacağım ki, çox işləyim. Əvvəl verdiyim siniflər kimi bunların da adları yuxarılarda çəkiləndə fəxirlə çəkilsin ki, hökmə müəllimənin sinifidir. Mən həmişə çalışmışam ki, uşaqlarla əla işləyim, əla da nəticə görüm. Qeyd edək ki, ilin əvvəli olan proqnoz göstəricilərinə əsasən yeni tədris ilində Respublikanın ümum təhsil müəssisələrində ümumilikdə 1.525.016 şagird təhsil alacaq. Şagirdlərdən 714.259-u qız, 810.757-si oğlandır. Ümum təhsil məktəblərinin birinci sinifində 164.234, 9-cu sinifində 122.043, 11-ci sinifində isə 82.782 şagirdin təhsil alacağı proqnozlaşdırılır. Yeni tədris ilində ibtidai siniflərdə ilk dərs məşğələsi idman və sağlamlıq, 5-9-cu siniflərdə mütaliə, mənəvi zənginliyə aparan yol, 10-11-ci siniflərdə isə Azərbaycan inkişaf yollarında mövzular nəsr olunub. Ümid edirik ki, bu birincilər yaxşı təhsil alıb gələcəyin yüksək təhsilli və layiqli vətəndaşlar olacaq. Biz də bu ilk məktəb həyatına qədəm qoyan birinciləri, şagird və tələbələri, onların valideynlərinə müəllim olaraq fəaliyyətə başlayan gəncləri bu gözəl bayram münasibəti ilə təbrik edir, onların gələcək həyatlarına uğurlar arzulayır. Nərgiz Əhliyevan, Vüqar Əliyev, İntilaf, Sumqayıt.